Allahın adı ilə Türkiyə və Təbriz, Azərbaycanda Oğuz türkləri gəliblər. Bunlar təqribən əmoğludular. Bilsuna. Müntəbi əmoğluluqda Təbrizdə məsələn asar ki bu əmoğullardan qalıb, bir bu Göy məscididir. Karakoyunlar dönəmindən qalıb. Oğuz Karakoyunlar zətlər. Bunlar təqribən elə Türkiyələrin elə bu nisbətləri, famililikləri ondan sonra bilsuna. Bunlar əmoğludular. Müntəbi mərur zaman Azərbaycan mərur zaman Şiə olubdu və Türkiyədə Sünni olubdu. Bu din girib işin içinə. Din girib işinə. İstinə və bunlar əmoğludular. Bilirsinə nisbətləri vardılar. Təbrizdə Trabzonun da çox ciddi tarixlə bağları var. Trabzonun. Bu Göy Məscid dedin az önce. O Göy Məscidin aynısı bir de şeyde var. Ermenistan'da var. Karakoyunlar döneminden kalma. Bunlar göçlər və göylər, göçlər. Türklere ait. Ha, bu göçlər atamızın adı Göçdür, Göç babadır. Gök tanrı. Oğuzun 6 tane oğlu vardı. Göyxan idi, Ayxan idi, Dağxan, Dənizxan idi, Dənizxan idi. Bu Göyxan atalarımızın biridir ki, məsələn burada da Göy məscid var. Evet. İstanbulda da var Göy məscid. Evet, evet. Sultanahmet. Göy məscid var. Ondan sonra İrəvanda da Göy məscid İrəvanda var. Evet. Əfqanistanda da Göy məscid var. Iğdır'ın Mələkli kəndində də var. Almanya Berlin'də də var. Iğdırlar yapmış onu. Iğdır tayfa adıdır. Iğdır özü Göyxanın nəvəsidir. Gökhanın, Dənizxanın nəvəsidir. Osu Dənizxanın. Dənizxanın. Elə bilirəm. Iğdır adam adıdır. Tayfa adıdır. Evet. Bizim şəhərimizin ismidir. Sən Iğdırcısan? Hı, Iğdır. Bu da Instagram'da benim ata ocağı var. Instagram'da ata ocağı. Evimizi müze yapmışlar. Rubiye'de de Iğdır kendimiz var. Var mı orada? Rubiye'de de. Iğdır. Anadolu'da çok var. Naxçıvanda böyle bu adların hepsi birbirinin aslında bağlantılıdır. Yani burada da Başköy var, Iğdır'da da Başköy var. Yani Ağrı Dağı'nın 4 etrafındaki Ermenistan'da, İrəvanda dahil, Naxçıvanda dahil bu isimlerin hamısı birbirinden çok benzerlik gösterir. Ona göre bu isimler yaşadılmalıdır. Elə bunlar nədir deyirlər? Familyodur, əmoğluyum. Evet. Bu mərzilər bir-birimizi ayırır. Yəni hamımız bir dədənin balasıyıq. Belki əmoğlu da uzaq olar. Bir dədənin balası. Bir dədənin balası. Bir dədənin balası. Biraz daha. Yok, Təbriz çok güzel bir şehirdi. İnsanı da çok iyiydi. Çok güzel insanlar var Təbriz'in. Yani biz buraya geldiğimiz zaman mutluluk duyuruz. Türkiye'de kim buraya gelse hep mutlu olduğunu yazıptır. Deyir, insanları çok iyiydi. Güvenli bir şehirdi. İnsana güven verir. Sağ ol. Öyle. Sen de sağ ol.